oturursun. Başlıyorsun pisləri axtarmağa. İnsan pis göz qabağındadır. Her şey göz İnsan yaxşını axtarar. Göz qabağındadır. Yaxşı. Bəli. Bilirsiniz, dediniz mən ki, olan bir kardeş gibi, hemen İzra başçı gibi. Bir insan öz dostuyla yoluna gelir. İndi bak da. O dostu, kurban olun size, burada yaşayanların hamısına en yüksek seviyede devlet tarafından yardım gösterilecek. Hiç kim bir nefer de olsun narazı kalmayacak. Niye size inandılar mənim başa çıkıyor? Bakın, siz deyirsiniz ki, dayan da, siz deyirsiniz ki, pistə yaxşını necə görmək olar? Elə yaxşı sualdır, jurnalistler için. İki dost yan bayan söhbət eləyə-eləyə gedirlər. Biri görür ki, qabaqdan pis iyi gəlir, bağışlayın, üzr istəyirəm. O yoldaşına deyir ki, qabaqdan çox pis iyi gəlir. Deyik gedək görək nədir? Gedirlər, görürlər ki, yaxında yenə bağışlayın, üzr istəyirəm. İt leşidir. Deyir əşi, gəl gedək bu tərəfdən. Görsən də it leşidir, iyi verir. Deyir, yox, sən gedirsən, ged, amma mən gedim, baxın. Gedir, dostu gəlir ki, nəyə baxırsan? Deyir, bax, gör nə gözəl tükü varmış. Pistə yaxşını görməyi bilmək ən böyük xoşbəxtlikdir. Ona görə də siz narahat olmayın. Jurnalistlərə də deyirəm. Əmin olun. Buradakı əhalinin ən yüksək səviyyədə yaşaması üçün şərait yaradılacaq. Ən yüksək səviyyədə təminat veriləcək. Yardım da veriləcək. Heç bir dənə də olsun gərginlik yaradaca biləcək. Bir dənə də olsun narazılıq olmayacaq. Məllim, digər binalardan fasad sökülürsən, yoxsa sakinlər bu binanı sökülürlər. Siz dediniz ki, icazə verin. Mən 3 dəfədir, 4 dəfədir eyni sualı verirlər. Çünki qulaq asmırsan. Fövqəladə Hallar Nazirliyi, Təhlükəsizlik, Yanğın Söndürmə İdarələri, başda Abi Şərif olmaqla bu gecə komissiyanın qərarı olacaq. Komissiya qərar versə ki, sökülsün, narahat olmayın, özümüz sökəcəyik. Bəs icazə verməsə sökülməyə? İcazə verməsə, mənim ixtiyarım yoxdur. Ay balam, dayanın da. Əgər bu komissiya qərar versə ki, sökülməyəcək, Allah eləməsin də, Allah eləməsin. Biri yansa, dayan da. Xanım, dayan görək. Çünki 7 aylıqsın da. Mən özə səbr eləyəmdirəm. Mən səbr eləyəmdirəm. Ona görə ki, 7 aylıqsın. Hə, 7 aylıqam. Sən çox təsir eləyirlər burada yanımdan. Əgər, burada komissiyanın üzvlərinin də uşaqları var, nəvələri var. Heç ki, yalan şeyə qol çəkməz. Çəkəcək, cavabını alacaq. Bildiniz? Kim olur olsun? Qanım yaralı. Mənim qanım. Hələ. İl keçəcək, illər keçəcək, yenə qaralacaq. Çünki buradakı ölənləri mən qaytaramayacağım. Bu tam. Allah səhəm. Gəlin, jurnalistlər, siz də. Ölənlərə rəhmət deyək. Səbr edir. Öz vətəndaşımızdır. Öz oğlumuzdur, öz qızımızdır. Öz anamızdır, öz atamızdır. Bax, bugün heç olmasa pis sözlər danışmayaq. Çünki ölənlərin ruhu bizdir. Nə qədər ürək yumuşaqlığından danışsaq onların ruhunu heç olmasa, heç olmasa ağlamağa icazə vermək. Mənim üçün də ağlam. Bildiniz məni? Məsələn, mənim qardaşımın nəvəsi avtomobil toqquşması zamanı bu yaxınlarda rəhmətə gəlir. Şahid eləmədim. Çünki ölünü qaytarmaq mümkün deyil. Bu
tak. Şayet eliyi tutturursan, teri var. Esas budur ki ölmez. Ama ölenden sonra ona göre gerek. Ama ölenlerin hamısına da yardım olacak. Ailelerine. Olacak. Devlet seviyesinde olacak. Bu minman devlet seviyesinde olabilir sabah. Prezident imzalama oldu. Böyle. Bundan bu yana gelin buraya. Bundan bu yana da kireşme lazım. Sen kaba. Sizden kaba. Bəli. 10 defa adama cevap vermişim sizin suallarınızı. Bəli. Bir de deyirəm. Fövqəladə Hallar Nazirliyi, təhlükəsizlik, yangın söndürmə. Başda abi şərif olmaqla. Bu saat komissiya işləyir. Birazdan buralara da gəlib baxacaqlar. Buradan materiallar götürüblər. Yanımda materiallar götürmək lazımdır, öyle yandı da gözümüzün qabağında da. Materiall neyini götürmək? Hamısı bir iki balık şordu. Bu bundan yandı da, başqa nədən yandı? İcazə verin də. Sabah biri gəldi, bir dənə pulka attı bura, yandı. Hər şey ola bilər. İcazə verin. Nə icazə verin? Birini nə deyir? Bundan yandı da, başqa nədən yana bilər bu? Dağıdır. Bundan yanıb. Ay qurbanım üstə. Bu komissiya qərar verəcək ki, ha, çökülsün. Asan verir. Səhər. Sabah. Şimdi oturak seyredi yatmıyor da burada. Aklan yeri. Öyle çıkır da. Neçə ildə yaşayırsınız? Burada 30 ildir 40 ildir yaşıyorum. Yok ya neçə ildir bu materialla yaşayırsınız? Bir ildir ya bir ildir. Bir ildir. Yanmayıp indi ha, niye yanmıyor? Yandı daha gözünüzün kabağında. De indi ben deyirəm. Bak bu icazə verin da 12. ildə olub da. Ha. Yani demek istedim taştan olsaydı yanmaz. Yanmaz da elbette. İcazə verin. Bakın. Taştan olsaydı. Her hansı bir evde yangın olur. Böyle. Adam da yanmaz. Siz deyin. Bu binada bir tane menzilde yangın olsa. Ha o da hangi ben binada? Ben deyirəm sabaha kadar dözün de. Komisyon kararı mende olmalıdır da. Ahı ben öz başına. Bunu sökebilir ha. Öz başına sökmeyebilir ha. Ya bunu duran da benim hazır komisyon.